Salam əleyküm mədəv. Salam qardaşım. Gəl başım hazır. Sağ ol. Asan qardaşım, sizdən bir iki dənə sual vermək istəyirəm. Buyur qardaşım, buyur. Yəni hər hansı bir tərz keçirir cavanlıq. Yəni bizim maraqlı ümumiyyətlə olan cavanlığı necə keçir? Yəni indi hümmət babanın suluğu keçib başlamadığını qulaq as qardaşım. Bilirsən, nəsələt əvvəl mən də xoruz güləşdirirdim, dana kimlərlə hansıza, indi hansıza bir köylədə xoruz döyüşdürürdüm dana, amma sonradan görürdüm, yox sənə yox, uzaqlıqdır, cavanlıq keçib başlamadığını. Sən mənə örnək o qadamanım, yaxşı şeylərdə qadamanım. İndi atdım, aldatdım zamanəsidir qadamanım. Biz ağlı olma qadımdır, dana bilirsən, mənədir ola. Anca görürsən qızdır, sana baxırsan, ona baxırsan, ərabə qurursan. Başqa şey, haa, bir dənə ağlama gətirərsəm. Mən sən istəyirəm oğul, buyur. Allah canını sağ eləsin, yəni bizim sualımız bundan ibarət idi. Allah canını sağ eləsin ki, yəni bizə açıqlanı veririz.